Faydalı TV kanalından hamza salam dostlar, mən İqbal Bağırlı. Bu videoda sizlərə Ramazan ayının 10-cu gününün duasını və iftar duasını təqdim edirəm. Zəhmət olmasa, videonu bəyənməyi, kanala abunə olmağı və şərh yazmağı unutmayın. Ramazan ayının 10-cu gününün duası. Allahım, bu ayda məni öz həsənatlarının sayəsində sənə təvəkkül edənlərdən, sənin yanında bu ayda uğur qazananlardan və özünə yaxınlardan qərar ver. Öz yaxşılığınla, ey istək sahiblərinin son qayəsi. İftar duası. Allahım, sənin üçün oruç tutdum, verdiğin ruzi ilə iftarımı açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən sən duaları eşidən və hər şeyi bilənsən. Ey geniş mərifət sahibi, günahlarımı bağışla. Allah, tutduğumuz orucu, etdiyimiz duaları qəbul etsin inşallah. Amin.